Salam, sabahınız xeyir olsun. Bir həftə sonunda yenə sizlə görüşməyə çox şadıq. İlk dəfə Ruslan bəy bizim verilişdə. Yaraşırsınız. Necə oldu, tanış oldunuz, bax. Mən Çınar xanımı bir ildən artıq izləyirəm. Nəsə Ruslan ürəyimə yatdı. Di, koydan sonra kirayı kesilirsiniz. Danış doktor. Doktor danış. Sizə qayın olmaq ilk dəfə nisbət olur, yoxsa olmuşsunuz? Yox, olmuşam. Bu dərdə nə cür dözüm, nə hardasan əzizim gəl. Ay Çınarı, nə işlə məşğuldur? Ruslan həkimdir, plastik cərrahdır. Taxıldı buzu çəkən var. Yaxın adamlarımıza deyib ki, pardon tap deyib bu Çınarı oğlan. Kimləri fikirsən, üstünü kimə verəsən toyda? Yaşlı nesil heç kim olmasın, ancaq cavanlar olsun. Ben yokam da orada. Yok yok. Yaşlı dedi, xəyalə gəlmişsiniz, siz gəlidir. Peşman olsam da, axtarma məni. Baş sponsorlar, Berkti, Manzara Baku. Xüsusi sponsorlar, Final Çayları. Sponsorlar, Bizim Tarla, Suzanni Baku. Qonağın qonağı, şənbə günü, saat 10-da, Xəzərdə.